Hazırda Azərbaycan 2022-2030-cu illərə əhatə edən strateji dövrə daxil olmaqdadır. Bunu İqtisadiyyat Naziri Mikayıl Cabarov Milli Məclisdə 2022-ci ilin dövlət büdcəsi sərfinin müzakirəsi zamanı qeyd edib. Növbəti 5 il həm də işğaldan azad edilmiş ərazilərin bərpası ilə bağlı tarixi bir dövr olacaq deyə Mikayıl Cabarov bildirib. Nazir eyni zamanda gələn il iqtisadi artımın proqnozlaşdırıldığını da vurğulayıb. Tikinti sektorunda hələ ki qanedici durumun olmadığını söyləyən nazir, digər sahələrdəki artımdan məmnun danışıb. Mikayıl Cabarov həmçinin gələn il ölkədə orta aylıq əmək haqqının 807 manat olacağını deyib.